Atamın yoxluğun hiss edən zaman toyumda kövrəlib ağladım yaman. Arzusu toyumda oynamağı idi. Qoydu bu arzusun gözündə düşman. Anamın ürəyi yandı alışdı. Mən bunu bilməyim deyə çalışdı. Dedilər danışsın bəyin atası. Atamın yerinə dayım danışdı. Dayımın gözləri dolsa da o gün, gül kimi saralıb solsa da o gün, əl açıb oynadı kədərlənməyim, halımdan xəbərdar olsa da o gün. Çətin ki bir adam dadıma sata, bu fikri xəyalı başımdan ata. Şəklinə baxaraq söylədim o gün, oğlunun toyudur, harda sanata. Şəklinə baxaraq söylədim o gün, Eminin toyudur.